şad, öz ölənlərimizə ruhları şad, dəyərli ruhanımız, Adşahın qardaşımıza ruhu şad, surətil mübarəkəti, Fatihətimə əssələmə. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الرحمن الرحيم مالك يوم الدين. إياك نعبد وإياك نستعين. اهدنا الصراط المستقيم. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد. الله الصمد. لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وعلى محمد وعجل فرجه. الله bütün dünyadan köçənlərə qərq rəhmət eləsin. Amin deyin. Amin, amin. Çünki Peyğəmbər əleyhissalam buyurur. Bir nəfər dua eləsə, dörd nəfər amin desə, onun duası rədd olunmaz, qəbul olunur. Bu səbəbdən çalışın dualara amin deyin. O ki, bu dünyadan köçənlər dünya ilə bağlılıqları tamamilə bitibdir. Biz də bu dünyaya müvəqqət olaraq gəlmişik. Padişahın qardaşımız, dəyərli qardaşımız dəfələrlə möcüzələrində qeyd edir. Dəfələrlə insanla Allah bağlarını qeyd edir. İnsanla Əhl-i Beytin bağlarını qeyd edir. Həqiqətən qardaşımız çox zəhmət çəkir. Yəni, mən tanıdığım vaxtdan bəri milyonlarla insanlara öz gözəl səsi ilə, öz gözəl möcüzələri ilə insanları dinə cəlb edir. Həqiqətən çox böyük əməyi var. Xoş o insanın halına ki, Allah yolunda, İslam yolunda, Peyğəmbərin və onun Əhl-i Beytinin haqqında bir söz deyir və onların haqqında nəsə danışa və yaxud da xidmət göstərir. Xoş o insanın halına. Çünki Peyğəmbər və onun Əhl-i Beyti, Peyğəmbər və onun Əhl-i Beytinin dostları Allah yanında, Allah qatında hörmət sahibidirlər. O kəslər ki, Əhl-i Beyti yad eləyər, Peyğəmbəri yad eləyər, Allah da onu yad eləyər. Həqiqətən, qardaşımızın əməyi çox böyükdür ki, milyonlarla insanlar onun səsi ilə, onun möcüzələri ilə hidayət tapdılar. Hətta milyonlarla insan onun qəfil ölümü ilə ölümü xatırlar. Həzrət Peyğəmbər əleyhissalam buyurur ki, ölümü tez-tez yad edin. Ölümü tez-tez yad eləmək insanın bu dünya ilə olan bağlılıqlarını, əlaqələrini kəsir, tamamilə kəsir. İnsanlar var ki, xeyli uzun-uzadı arzular edir və o arzulara qapıldıqca insan Allahdan uzaqlaşır. O arzular onu gətirir elə bir nöqtəyə çıxardır ki, tamamilə Allahla əlaqə kəsilir. Bu səbəbdən Peyğəmbər əleyhissalam buyurur ki, çalışın ölümü tez-tez yadınıza. Çünki ölümü xatırlamaq insanın dünyaya olan bağlılıqları və əlaqələri tamamilə aradır. Və insan başa düşür ki, mən müvəqqətiyəm. İnsan başa düşür ki, mən əbədi deyiləm. Və insan başa düşür ki, qohum əqrabaları, dostları, tanışları necə ki bir-bir dünyadan köçürsə, bir gün vaxt gələcək, bu ölüm mənim üçün. Buna görə də müvəqqəti olan dünyaya olan bağlılıq, dünyaya olan bağlılıq aradan gedir.